Ma. Rif. Len. Ne diyeyim sen şimdi bir oğlum? Yeminlerim yok. Müslüman din. İslam din, İslam din. Dini bilin mi? Biri namaz kılır, öbürsü namaz kılmır. Şimdi yardım etsin. İslam. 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 Kitabımız Kur'an. Dinimiz İslam, ibadet yerimizdə məscid. İslam. Azad din var da, kim hansı dini istəyirsə onu da seçir. Rəsmi bir din de yoxdur ki Azərbaycanda. У нас это, насколько я знаю, это не исламская республика, у нас светская страна, но основная религия в смысле населения ислам. Мусульманский, ислам, ислам дини. İslam dini. Dili. Müslüman. Azerbaycan Respublikası'nın dini İslam dini. Dini. Resmi din yok. Tolerant ülke. Azerbaycan Respublikası'nda din olabilmez. Yani din devletten ayrıdır bizde. Mümkün değil ki Azerbaycan Respublikası'nın dini olsun. Yani burada her bir dinin nümayəndəsi serbest ötürü yaşayabilir. O da bilmirəm, maraqlanmıram. Təsirli edin mi qaqab, sən nətərdin? Təhsilində nətər, nə bilim, nə dəyişdi, özüm oxuyanda öyrəmə, əbərim yoxdur ona görə. Dəyişdin, dəyişdin. Hələ keçin dəyişmi? Necə, biz ballar düşdü. Bir də şey, hər hamıya şahadətlə mənə atistat paylandı, belə deyək də. Hələ ki bir şey görməmişəm, dəyişəm. Təzə bir şey yoxdur hələ. Aşağı düşdü, səviyyə. Aşağıdır. Biz hələ ki bir heç kimə heç nəyi hiss eləmir. Biz ona bir vaxt lazımdır, özü bir konsepsiya olmalıdır. Və əgər konsepsiya yoxsa onu da izah eləmirlərsə, onu da nə deyişə bilərik? Biz bilək ki, təhsil naziri də gələ bilsin ki, nə istəyir də bu təhsildən? Biz nəyi gözləyirik, təhsil nəyi qulluq eləyir, təhsil hərə bizi aparır. Təhsil bizi bir köməkçi bir vasitədir. İqtisadiyyətə bir köməkdir. Əgər iqtisadiyyət olmasa, biz bir-biri ki, o qədər adam oxuturur, o qədər tələbədir, hansı hara gecək, nə işləyəcək, nə olacaq, heç kim onu bilmir. Bəzi müdürləri məktəbdən götürüb, dəyişib. Yəqin ki, gözləyəcək ki, yaxşı-yaxşı dəyişiklər olacaq. Yox, hərəm dəyişiklik yoxdur, mən görmürəm dəyişiklik. Səsində. Deyəsən, sentyabrın 15-dən birə keçdi səsi. Hələ təzədir də bilinmir, nə olacaq o. Dəyişdi. Çox şey dəyişib. Hər halda yaxşılığa gedibdir. Anım olur. Niyacın dəyişib də? Olar, olar. Olur. Bugündən dəyişik olur da yox. Siz sələm. Bu buyurun. Sələm, sələm. Çox gözəl mazirdir, İçəri şəhəri çox gözəl təmirdən çıxartdı, güclü işləyən qadırdı, inşallah yaxşı olalım. Təhsildə çox şey dəyişibdir, dəyişəcəkdir də. Çünki o elə bir savaddır, elə bir bacarıqlı oğuldur ki, dəyişdirəcək hamısını. Nəysə, hələ siz olmuyor. Heç bir şey dəyişməyəcək, hamısı yerində olacaq. Təhsilinlə heç bir əlaqəm olmadı. 5 il bundan qabaq instruktormuşam. Nə dəyişikliyi mən hiss eləyə bilmərəm. Onu hər halda təhsildə oxuyanlar bilər. Vəziyyət necədir? Dəyişikliyi var yoxsa yox? Heç bir şey. Təhsil nazirinin dəyişməyinə figuranın yerin dəyişikliyi də heç bir şey dəyişməyəcək. Çünki sistem dəyişməlidir. Əgər ki, təhsil qanunu işləmirsə, buna süni maniyyələr yaradılırsa və s. laxır hər halda söhbət gedə bilməz ki, nazir dəyişdi, bundan nəsə dəyişəcək. Sun, but you're gone. Sun, but you're gone. Sun, but you're gone.